Azərbaycan Prezidenti İlham Əliyev bildiyimiz kimi bugün Ağdaş rayonu icra hakimiyyətinin başçısı Tofiq Hüseynoğlu İbrahimovu vəzifəsindən azad edib. Azxəbər.com saytı yazır ki, Tofiq İbrahimovun mediada mülklərinin inanılmaz siyahısı dərc olunub. Yəqin ki, uzun müddət tələb olunacaq bu siyahını sizə təqdim eləmək üçün. Ağdaşın Dəhnə kəndində 2000 hektar başlıq, 2000 başlıq camış ferması və 200 hektar torpaq sahəsi, həmin kənddə 10 hektar meyvə bağı, Şor Dəhnə kəndində 31 hektar meyvə bağı, Şəmsabadda 200 hektar yonca sahəsi, Tofiqi kəndində 250 hektar arpa sahəsi, balıq və təgələri, Mürsəl kəndində 200 hektar çəltik sahəsi, Türyançayın Ağdaş ərazisindən keçən hissəsində 4 yerdə daş, qum, çınqıl karxanası, Zeynəddin kəndində mal bazarı, rayonun mərkəzində 2 yerdə böyük tikinti materialları ticarət mərkəzi, 80 ədəd yük maşını, Ağdaş şəhərində 2 yerdə möhtəşəm villa, Bakıda 21 yerdə villa və mənzillər, Qəbələdə 3 villa, 1 şadlıq evi, 3 restoran, 1 yanacaq doldurma məntəqəsi, 2 istirahət köşəsi, 100 hektarlıq fındıq bağları, Londonda övladlarının adına sənədləşdirilmiş mülklər, Türkiyədə otel, villa və mənzillər. Bunlar Ağdaşın bugün vəzifəsindən azad olunan, artıq eks sayılan icra başçısı Tofiq İbrahimovun mülkləridir.